Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günləri sizinlə çox vacib bir mövzu haqqında məlumat bölüşəcəm. Belə ki, iyun ayının 3-ü, yəni gələn həftənin 2-ci günü Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Milli Hidrometeorologiya Xidməti ilə müsahibə almağa razılıq əldə etmişəm. Artıq zaman bəllidir, məkan bəllidir, xidmətin baş ofisidir və mövzu da bəllidir. Mövzu isə son illər Azərbaycanda baş verən iqlim dəyişikliyi olacaqdır. Bəs bu müsahibə nəyə görə önəmlidir? Hardasa son 4-5 ildə artan yağışlar, məhsulların tutmamasına və yaxud da tutulan məhsulların çatlamasına, çürüməsinə gətirib çıxarır. Bu da bağbanların son 4-5 ildə demək olar ki, xeyir götürə bilməməsini gətirib çıxardır. Lakin hər birimiz ümid edirik ki, növbəti il yaxşı olacaq. Amma hər növbəti il ötən ildən daha da pis olur. Demək ki, burada səbəblər araşdırılmalıdır. Bu daimi xarakter daşıyır, yoxsa müvəqqəti xarakter daşıyır? Dəyərli izləyicilər, əgər iqlim dəyişikliyi müvəqqəti yox, daimi xarakter daşıyacaqsa, artıq biz əkim strategiyalarımızı dəyişdirməliyik. Yəni hansı sortların seçilməsi, yəni bütün bunlar artıq planlı şəkildə olmalıdır. Məsələn, daha iri kalibrli və daha bahalı gilas əvəzinə ondan 50 qəpik 1 manat ucuz və xırda kalibrli, lakin soyuğa və yağışa daha dözümlü bir gilas növünün əkilməsi daha məqsədə uyğun olacaqdır. Və yaxud da gilas əvəzinə digər meyvə sortlarının, məsələn, nektarin, alma sortlarının əkilməsi bəlkə daha məqsədə uyğun olacaqdır. Və bütün bu suallara aydınlıq gətirmək üçün biz əvvəl iqlim dəyişikliyi haqqında dəqiq məlumat almalıyıq, məsələləri doğru şəkildə analiz etməliyik. Bunun üçün biz öz suallarımızı bu sahə üzrə mütəxəssislərə ünvanlamalıyıq və onlardan doğru cavablar almalıyıq. Dəyərli izləyicilər, mən bilirəm ki, illərlə sizi düşündürən suallar vardır. Məhz iqlim dəyişikliyi ilə əlaqədar, məhz yağışların artması, soyuqların artması ilə əlaqədar sizi düşündürən suallar vardır. Və həmin suallarınızı bu videonun altında şərh bölümünə yazın və mən sizin suallarınızı oxuyub birbaşa Milli Hidrometeorologiya Xidmətinin ekspertinə yönləndirəcəm və çalışdığınız qədər bu videonu öz dost-tanışlarınızın arasında paylaşın ki, digər bağbanlar da çatsın və onların da bu mövzu ilə əlaqədar olan sualları mənə çatsın və mən də birbaşa ekspertlərə yönləndirim. Dəyərli izləyicilər, videonu paylaşmağı, bəyənməyi və kanala abunə olmağı unutmayın.